Qalatra Prezident İlham Əliyev başlanğıcını Muğanlı İsmaili yolunun 17-ci kilometrliyindən götürən Baskal Solut yolunun açılışında iştirak etdi. Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov bildirdi ki, Baskal Solut yolunun inşası dövlət başçısının ötən ilin yolunda imzaladığı sərəncama uyğun olaraq aparılıb. İki hərəkət zolaqlı yol 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirir. Baskal, Qıçatan, Tağlabiyən, Kəlfərəc, Zeyvə, Kürdüvan, Xankəndi, Mücü, Sərsurə, Kələzevə və Sulut kəndlərini birləşdirən avtomobil yolunun uzunluğu 30,1 km, hərəkət hissəsinin eni isə 6 metrdir. Yol üzərində 4 körpü tikilib və zəruri yol infrastrukturu yaradılıb. Dövlət başçısına İsmaili rayonunun Hacı Hətəmli, Gideyli, Kürd Eldarbəyli avtomobil yolunda aparılmış işlər barədə də məlumat verildi. Uzunluğu 13 km olan bu yol uzun müddət təmir olunmadan istifadə edildiyindən və təbii faktorların təsirindən yararsız vəziyyətə düşmüşdü. Hazırda isə yol müasir səviyyədə yenidən qurulub. Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq inşa edilən yol 4000-ə yaxın əhalinin yaşadığı 3 yaşayış məntəqəsi arasında gediş-gəlişi rahatlaşdıracaq. Kənd təsərrüfatının xüsusən də üzümçülüyün inkişafına töhfə verəcək. Dövlət başçısına Muğanlı İsmaili Qəbələ yolunun tikintisi barədə də məlumat verildi. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmaillidə Uşaq və Ailələrə Dəstək Mərkəzinin yeni binasının açılışını etdilər. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova bildirdi ki, uşaq və ailələrə dəstək mərkəzlərinin yaradılması və inkişafı, yerlərdə icma daxili xidmətlərin və əhali ilə aparılan işlərin effektivliyinin artırılması baxımından uğurlu nəticələr verib. Uşaq və ailələrə dəstək mərkəzi modeli beynəlxalq təcrübədən öyrənilib və yerli vəziyyətə uyğunlaşdırılaraq Azərbaycanda tətbiq edilməyə başlanıb. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nəzdində 11 rayonda bu cür mərkəzlər fəaliyyət göstərir. Mərkəzlərin fəaliyyətinin əsas istiqaməti icmada risk qrupundan olan ailələrlə sosial işin aparılmasıdır. Belə ki, mərkəzlərin fəaliyyəti uşaqların internat müəssisələrinə düşməsinin, təhsildən yayınmasının, erkən nikah, məişət zorakılığı hallarının qarşısının alınmasından, yeniyetmələrin və uşaqların təhlükəli yaş dövründə problemlərinin araşdırılaraq, onlarla psixoloji işin aparılması, uşaq və yeniyetmələr üçün asudə vaxtın təşkili və digər sosial problemlərlə bağlı qabaqlayıcı tədbirlərin görülməsi və maarifləndirmə işlərinin həyata keçirilməsindən ibarətdir. İndiyə qədər bu mərkəzə 10000-ə yaxın müraciət daxil olub və bu illərdə 39000 İsmaili sakini mərkəzin fəaliyyətindən bəhrələnib. Mərkəzin fəaliyyət istiqamətlərinə uyğun olaraq burada aktiv terapiya, psixoloq, logoped, ünsiyyət terapiyası, fərdi məşğələ, sensor, sosial iş, kompüter, dərnək, təlim, konfrans otaqları, qadınlar üçün məşğələ otağı, su terapiyası üçün hovuz, asudə vaxtın təşkili məqsədi ilə ana uşaq klubu üçün zal və digər otaqlar yaradılıb. Bundan əlavə, yaxın rayonlardan mərkəzin fəaliyyətindən bəhrələnmək istəyən risk qruplu ailələr üçün müvafiq şərait qurulub. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmaili şəhər Natiq Behdiyev adına 6 saylı tam orta məktəbin yeni binasının açılışında iştirak etdilər. ...1984-cü ildə inşa olunan bu məktəbin binası ötən müddətdə heç vaxt təmir olunmadığından istifadəyə yararsız vəziyyətə düşmüşdü. Ona görə də Heydər Əliyev Fondunun dəstəyi ilə məktəb üçün yeni binanın inşasına başlanıldı. 720 şagird yerlik yeni məktəb binası 5 korpusdan ibarətdir. Məktəbin nəzdində həmçinin bütün yaş qruplarının istifadəsi üçün nəzərdə tutulan STEM mərkəzi fəaliyyət göstərir. Mərkəzdə şagirdlərə praktik məşğələlər vasitəsilə elmi, texniki biliklərin gündəlik həyatda tətbiqi nümayiş olunacaq. Məktəbdə sinif otaqları, fizika, kimya və biologiya laboratoriyaları, informatika, hərbi təlim, tibb, əmək təlimi otaqları, kitabxana, idman zalları, açıq idman meydançası var. Otaqlar zəruri mebel və avadanlıqla, əyani vasitələrlə təchiz edilib. Elə bir kapan, elə bir yarış yox, bu çöndə biz qalib olmayalım. Cənab Prezident, İsmaili təhsili 9 sinifləri arasında birinci yerdə idi yönlərdə. 11-ci sinifələ müqayisədə 3-cü yerdə. Müəllimlər yaxşı. Həm öyrədirlər. Bu tədbirdə bu binanın açılışlarında bir hədiyyəmiz var. Bizim bir şagirdimiz Vilnüsdə, 13 şagirdim. Gol gücü yarışında Avropa çempionu oldu. Çox yaxşı. Təbrik edirəm. Çox sağ olun. Təşəkkür.